Mən Çınar Rəsul, Avropa və Dünya çempionu, Olimpiya mükafatçısı. Sandığım bütün uğurlarıma görə mən öz müəllimlərimə borcluyam. Salam İsmail müəllim, necəsiz? Yaxşıyam, mən sizi təbrik edirəm. Bugün müəllimlər günüdür. Sizin zəhmətiniz üzərimdə çox olub. Mən həmişə onu dəyərləndirmişəm və yenə dəyərləndirəcəm. Həmişə var olasınız. Mən sizi çox istəyirəm, çox sevirəm, sizinlə qürur duyuram. Və hər kəsin sizin kimi müəllim olmasını arzu edirəm. Çox sağ ol, təşəkkür edirəm, minnətdaram. Hamıya sənin kimi tələbə də qismət olsun. Amin. Sən qədir bilən olmalısan, sən bir dənəsən. Çox sağ ol. İnşallah hər şey yaxşı olacaq. İnşallah, inşallah. Sağ ol. Sağ ol, yaxşı ol. Əziz müəllimlər, İdman TV sizi ürəkdən təbrik edir və çəkdiyiniz zəhmətin bəhrəsini görməyə arzulayır. Bəs sən nəyə gözləyirsən? Elə indi, zəng et, təbrik et.